Rusiyanın ali başkomandanı, belə deyək, prezidenti nə ordusunu da yaxından tanımadı müharibənin başlandı, nə də xalqını tanımadı. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamil Ümin sizinləyəm. Qonağım isə ehtiyatda olan polkovnik leytinant İlxan Şıxəliyevdir. İlxan müəllim, xoş gördük sizi. Xoş gördük. İlxan müəllim, bilirsiniz ki, dünya gündəmi bu günlərdə çox mürəkkəbdir. Belə ki, Rusiya prezidenti Vladimir Putinin qismən səfərbərlik etməsindən sonra Rusiya-Ukrayna cəbhəsində baş verənlər dünyanın diqqətini daha da cəlb edib. Bir hərbiçi kimi Rusiya-Ukrayna cəbhəsində son baş verənləri, son durumu necə dəyərləndirirsiniz? Müharibə başlayandan belə deyək, bu günə qədər gəlinən mərhələlərin əslində nəticəsi kimi biz bunu qiymətləndirməliyik. Rusiya əslində müharibəni normalda 96 saatda planladığı halda, əgər Rusiya baş qərargahının xəritələr üzərində planladığı əməliyyat icra olunmadısa, ilk başlanğıcda və gəlib 6 aya bir müddətə uzanıbsa, deməli bu işin içində bir yanlışlıq var. Demək ki, Rusiyanın hərbi beyin mərkəzinin Rusiya ilə Ukraynayan müharibəsinə dair, indi onlar xüsusi əməliyyat deyirlər, xüsusi hərbi əməliyyatın içərisində bir yanlışlıq var. Yanlışlıq nədən ibarətdir? Yanlışlıq ondan ibarətdir ki, ilk başda Rusiya baş qərargahı Ukrayna xalqını və Ukrayna silahlı qüvvələrini doğru düzgün qiymətləndirə bilmədi. Yəni, müharibələr planlarında kriteriyalar var, da güc nisbəti var, ordunun vəziyyəti, ondan sonra xalqın hazırlığı, iqtisadi və digər kriteriyalar. Nəticə itibarilə, əgər bu ilkin mərhələdəki baş qərargahın planının çox xüsusi də Rusiya Ali Başkomandanı da prezidenti deyib, bunu təsdiqləmişsə və müharibə bu vəziyyətdə başladı və nəticə itibarilə onlar planladığı kimi getmədisə, nəticə bugün gəldiyimiz nəticədir. Əslində, belə deyək, müharibələr ilk mərhələdə Ali Başkomandana təqdim edilməsi üçün xəritələrdə cızılar, sonra isə sahəyə Ali Başkomandar planı təsdiq edirlər, əməliyyat planlarını. Müharibə və əməliyyatlar başlayar, amma əməliyyatlar başlandığı kimi, planlandığı kimi getməyə bilər. Niyə görə? Müharibənin içərisində force major hallar dediyimiz hallar yaranır. Force major hallar nədir? Məsələn, Rusiya-Ukrayna müharibəsi fonunda Rusiyanın, Ukraynanın hərbi gücünün ilk başda yalnız Ukraynanın hərbi gücündən olacağını hesablanmışdı. Birinci həftədən sonra Ukraynanın sonun arxasında Şimali Atlantika Alyansının gücünün olacağını hesaba qatmamışdı. Bütün hesablar, hesab dəngələri orada alt üst oldu. Bir, siz nədən? Biri var ki, məsələn, ilk mərhələdə Rusiya hesablanmışdı ki, onun 5 hərbi dairəsi var. Hər birinin içərisində 3-4 ordu var. Və tərkibində olan zirehli texnikalar, aviasiya vasitələri ilə fikirləşir ki, biz 96 günü Ukrayna ordusunu yerlə yeksan eləri. Niyə? Xüsusən də bilirsiniz də, indi bu Global Four Power indeksində Rusiya dünyanın ikinci silahlı qüvvələri olaraq qiymətləndirilirdi. Ukrayna isə 19-cu. Bu deməkdir ki, haradasa 15-in 1-ə nisbətində bir gücü var idi. Amma bu 1-ə-1 sahədə Ukrayna ilə Rusiya qalsaydı, bu keçərli idi. Nə baş verdi sahədə? Ukraynanın Şimali Atlantika Alyansına daxil olan Avropa ölkələri, Amerika birbaşa maddi və texniki, hərbi texniki vəsaitlərlə yardımda dəstəkləməyə başladı. Qırılma nöqtəsi əslində orada başladı. Qırılma nöqtəsi nədən ibarət idi? Amerikanın Lend-Lease proqramı çərçivəsində üstəgəl Şimali Atlantika Alyansının Ramstein 1, Ramstein 2, Ramstein 3 və Ramstein 4 görüşləri bu Şimali Atlantika Alyansına daxil olan ölkələrin hərbi gücünün, iqtisadiyyatının maliyyə dəstəyini Ukraynaya servis etmiş oldu, dəstək mənasında. Bunu təbii ki, Rusiya hiss edəndə zaman baxımından artıq gec idi. Nədən gec idi? Ukrayna silahlı qüvvələrinin gücü artaraq gedirdi, güc nisbətində sahədə birbaşa.
Rusiyanınki azalacaqdır. Üstəgəl 30 ölkənin də hərbi gücünü dəstək baxımından indi onlara verə biləcəyi imkan daxilində qiymətləndirsək, biz gördük ki, artıq müharibənin 190-cı günündən sonra əməliyyat şəraitində Rusiyanın müdafiə olunacaq, Ukraynanın əks hücumlar edəcək bir vəziyyətə gəldi. Hansı ki, o günə qədər Rusiya fikirləşirdi ki, hücumlarını davam elətdirə biləcək, Ukraynanın digər ərazilərini də nəzarətə keçirə biləcək, xüsusən də Donbasdan əlavə Xerson Zaporojyesinin üzərində Ukraynanın digər nəzarətə götürülməmiş hissələrini. Bu dediyim kömək, hərbi köməyin içərisində eyni zamanda Şimali Atlantik Alyansının bu köməyi fonunda bir də nə baş verdi? Ukraynada müharibəyə qatılacaq bir müharibə təcrübəsi olan könüllülər kontingenti yarandı. Ona deyirlər hərbi fərdi kampaniya. Bu hərbi fərdi kampaniyanın üzvləri Rusiyada VÇK Wagner'di. Qarşı tərəfdə isə bu belə deyək fərdi kampaniya üzv olan ölkələr VOMA təşkilatında cəmləşirdilər və bütün dünyada nə qədər müharibə təcrübəsi görmüş adamlar var idi ki, öz arzusu ilə təbii ki, maliyyə qaynaqlarının qarşılığında Ukraynaya cəlb olundular. Dolayısıyla Ukraynada iki ordu yarandı. Bir nizami ordu, hansı ki müharibəyə başlamışdı və davamını gətirdi. Bir də dediyimiz bu hərbi fərdi kampaniyanın fərdləri, üzvləri və dolayısıyla onlar da çox təcrübəli idilər, müharibə təcrübələri var idi. Nəticə itibarilə gəldiyimiz mərhələdə gördük ki, artıq Rusiya hücumlarını davam etməli olduğu halda hücum əzmi qırılmış oldu Rusiyanın. Yəni müharibələr necə belə deyək də bu qırılma nöqtələri nə zaman edilər? Əslində birinci hücum edən tərəfin hücumları dayandırılmalıdır. Ondan sonra qarşı tərəf əks hücum əməliyyatlarını keçirməlidir. Bu mərhələyə qədər təbii ki Rusiya əməliyyatlarını mən bir yerə qədər də uğurlu deməzdim, çünki o dediyim o güc nisbətində çox daha fərqli zamanlarda baş verməli idi, amma davam elətdirirdi. İlxan müəllim, dediniz ki, Rusiya ordusunun hücum əzmi qırıldı. Eyni zamanda bilirsiniz ki, bu səfərbərlik elanından sonra Rusiyada bir çaxnaşma yaşanır. Səfərbərliyə cəlb olunacaq insanlar ölkədən qaçmağa çalışırlar, qaçırlar daha doğrusu. Bu halda Rusiya Ukraynada bir uğur əldə edə bilərmi? İşğalçılıq planlarını davam etdirə biləcəkmi? İndi təbii ki, indi oradan ora keçid eləyəndə hücum nədən səfərbərliyi Rusiya əvvəl Rusiya prezidenti də qeyd edir ki, biz səfərbərliyi həyata keçirməyəcəyik, çünki hər bir resurslarımız kifayət qədərdir. Nədən bunu etmə məcburiyyətində qaldılar? Müharibənin qırılma nöqtəsində onlar hərbi tapşırıqları operativ strateji hərbi tapşırıqları yerinə yetirməz hala gəldilər. Ordu. Təbii ki, indi mənbələr fərqli olaraq Rusiya itkiləri bir rəqəmdə 6000-ə yaxın bir rəqəm göstərir. Ukraynada 9000-ə yaxın özününkünü, amma bunlar 60000 civarında hər iki tərəfdən 50-60000 civarında bir qaytarılmaz itkilərə mail olub əməliyyatlar teatrında hər iki tərəfin itkiləri düşünürəm və bunlar ölənlər yaralılar da belə deyək. Bu da normalda bir ordunun tərkibidir. Yəni Rusiya silahlı qüvvələri normalda müharibəni aparacaq hərbi gücünün 25%-ni itirmiş durumdadır. Təbii ki bir ordu müharibəni aparanda müharibə belə deyək hücum əzmi qırılanda və bu 25% itkiyə məruz qalır, bu bir yerdən təmin olunmalıdır. Yəni itkilər bərpa olunmalıdır. İtkilərin də bərpa olunması mərhələli mərhələlərdə həyata keçirilir. Təbii ki Rusiyada bu resursları birinci eşolon birlik və birləşmələri ordular ki belə deyək tələb eləyirdi ki biz hücum etmə əzmimiz üçün və yaxud əks hücum əməliyyatını keçirən Ukrayna ordunu saxlamaq üçün bizə əlavə ehtiyatlar lazımdır. Ehtiyatlar da ehtiyat orduları da istifadə olundu. Bilirsiniz də indi müharibə gedəndə olur birinci eşelon orduları, ikinci eşelon orduları. Rusiya 200-cü günə qədərki mərhələdə təxminən bütün ikinci eşelondakı ordularını da orada cəlb elədi əməliyyatlar teatrına. Aşağı yuxarı döyüş qabiliyyətini itirmiş vəziyyətə gətirdi. Qismən
Və bunu təbii ki, bərpa edilməli idi, səfərbərliyə getdi. Səfərbərlikdə nə baş verdi? Xatırlayırsınızsa, bizim tam da bugünə təsadüf edilən tarixə bir nəzər salsaq, bizim 44 günlük müharibəmizin başlanmasına, bizim xalq, cəmiyyət, müharibəyə getmək üzərinə necə effort və iradəsini ortaya qoymuşdursa, əslində, səfərbərlik idarələrimiz özləri çaşbaş qalmışdılar ki, bu qədər səfərbərlik ehtiyatını biz hara yerləşdirəcəyik? İmkanımız yoxdur bunu, yəni qısa bir müddətdə qəbul etmək, yönətmək. Əslində, Ali Baş Komandana da belə məruz etmişdilər ki, bizim səfərbərlik ehtiyatlarımızda heç vaxt problem olmayacaq. Bu, xalqın əslində yanaşmasıdır. Rusiyada biz nəyi gördük? Rusiyada tam bunun əksinə gördük. Nədən? Xalqın əslində məcburən media qarşısında müharibəni dəstəkləməsi fonunda daxilən, mənən müharibəni dəstəkləməyə razı olmağını gördük. Əgər bir xalq müharibənin davamı üçün Ali Baş Komandana, orduya dəstək vermək istəmirsə, bunun uğurlu olmasını hesablamaq çox çətindir. Nədən çətindir? Bir döyüşçü, müharibəyə qatılan döyüşçü iki hissədən ibarətdir. Onun müharibəyə mənəvi psixoloji hazırlığı və döyüş hazırlığı. Əgər mənəvi psixoloji hazırlığı yoxdursa, döyüşən əsgərin və döyüşəcək səfərbərlik ehtiyatının heç bir uğurdan, qələbədən danışmaq olmaz. İndi biz əslində Rusiyada onu müşahidə edirik ki, və mən biraz adətən dövlət başçılarının ünvanına çox belə böyük sözlər, kəskin sözlər ifadə etməyin tərəfdarı deyiləm. Amma mən belə qənaətə gəldim ki, Rusiya adına, Rusiyanın Ali Baş Komandanı, belə deyək, prezidenti nə ordusunu da yaxından tanımadı müharibənin başlandı, nə də xalqını tanımadı. Çünki bir Ali Baş Komandan buna əmin olmasa, müharibəyə biz başlayacaq, biz ordu əməliyyatları keçirəcək, xalq da ordunu dəstəkləyəcək əminliyi olmayan xalqlar müharibəyə başlamamalıdırlar. Bunu müharibə öncəsi bu test olunmalıdır, bu yoxlanmalıdır, o qənaətə gəlməlidir. Yadırsızsa 2020-ci ilin 12 iyul Tovuz hadisəsində bir dənə general rəhmətli Polad Həşimovun şəhadəti ilə bizim xalq nə hala gəldi? Bir gecə ilə. Əslində bizim əzmimiz, yəni qarşımızdakı düşmənə qarşı göstərəcəyimiz xalqın münasibəti siyasi iradəyə ötürüldüz. Belə deyək də, Ali Baş Komanda da baxdı ki, bundan gözəl nə ola bilər? Xalq məndən müharibəni istəyir məsələsi bu təcavüzə qarşı, təhdidlərə qarşı. İndi biz bunu Rusiyada gördükmü? Əksinə, qaçırlar ölkədən. Dolayısıyla demək ki, burada kökündə bir yanlışlıq var. Bir adam müharibəni istəyirsə, xalq istəmirsə, müharibə dərhal dayandırılmalıdır. İndi bilirsiniz nə baş verir də? Rusiyanın bu referendum məsələsinə belə deyək, ardını gətirməklə məsələdir, xüsusən də bu səfərbərliyin fonunda. Rusiya düşünür ki, bu halda, xüsusən də bu Donbas, Donetsk, Luganskın, Xersonun, Zaporojici, bunlar belə deyək, öz əraziləri kimi tanımasalar, gələcəkdə beynəlxalq hüquqda bunların nəzarətə götürülməsini əsaslandırmaq biraz çətin olacaq. Bu birinci məsələ, indi referendumla Rusiya birləşdirməyə çalışacaqlar. İkinci məsələ də Rusiya bu bilir ki, əslində Rusiyanın belə deyək də siyasi hərbi beyin mərkəzləri də bilir ki, bu səfərbərlik də faydalı olmayacaq müharibənin davamı üçün. Əlində olan taktiki nüvə silahının istifadəsinə bir zəmin lazımdır. Əlində olan taktiki nüvə silahının istifadəsinə zəmin nə ola bilər? Ərazilər Rusiya birləşəndən sonra qarşıdakı güclərə, xüsusən də Şimali Atlantika Alyansına, Amerika, digər ölkələrə ki, bu mənim ərazimdir. Müharibələr burada gedirsə, bu mənim istifadəm, taktiki nüvə silahından isə legitim hüququmdur. Bunu əslində biraz o beynəlxalq hüququdan gələcəkdə qaçma, belə deyək də təsirini azaltma mexanizmi kimi bu indi proseslər Rusiyada baş verir. Peskov dedi, bəli, əgər bu ərazilərə bir hücum olunarsa Ukrayna ordusu tərəfindən, o zaman bu hüquqi qiymət veriləcək. Yəni Rusiya ərazisinə hücum kimi tanınacaq. Zaten bu belə deyək də, bu müharibələrin gedişatı fonunda tez tələsib bu əraziləri referendum keçirib bunu etməyin əslində məqsədi ondan ibarətdir ki, gələcəkdə əgər Rusiya siyasi və hərbi beyin mərkəzi olaraq
taktiki nüvə silahının istifadə etməsi qərarını versə, legitimliyi bunda tapacaq ki, bu ərazilər bizim ərazidir. Artıq Ukrayna, xüsusən deyəndə onlar açıq-açıqına nə deyir? Rusiya deyir ki, biz artıq Şimali Atlantik Alyansı ilə müharibə eləyirik, NATO ilə müharibə eləyirik. Açıq-açıqına deyirlər, sadəcə Rusiyanın müdafiə naziri də gizlətmir ki, biz NATO ilə döyüşürük. Rusiya prezidenti də deyir, beynəlxalq güclərlə döyüşürük. Dolayısıyla bunun növbəti mərhələdə mən düşünürəm ki, onlar da bilir ki, bu səfərbərlik ehtiyatları da bu strateji operativ planları dəstəkləyə bilməyəcək. Niyə görə? İkinci, üçüncü səviyyəli səfərbərlik ehtiyatları, döyüş hazırlığı olmadan belə müharibəyə daxil edilməsi canlı hədəf kədir, canlı hədəf, yəni sıradan çıxarılmağa yönəli bir şey. Çünki qarşıdakı silahlar Ukraynada nədir? Dünyada bugünkü gündə mümkün ola biləcək, istifadə oluna biləcək nə qədər yüksək dəqiqlikli silahlar varsa Ukraynadadır. Bu, istəyirsiniz Bayraktar TB2 pilotsuz aparatlarını götürək, istəyirsiniz HIMAR raket, yaylım ateş raket sistemləri, Stingerlər, Javelinlər. Yəni, lülədən çıxdısa, raket çıxdısa, mərmi çıxdısa hədəfdə %100 isabət anlamına gələn bir Ukrayna silahlanmasında olan ordu, xüsusən deyəndə ordunun da psixoloji hazırlığı, döyüş hazırlığı Ukraynanın ən azından vizual olaraq, görüntü olaraq videolarda biz görürük ki, tərəzinin gözünə qoyanda bir dənə Ukraynalı əsgəri ən azından Ukraynanın 20 əsgərinə bərabər olacaq bir döyüş hazırlığına malikdir. Ona görə bu, belə deyək, səfərbərliyin, referendumun, gedəcək proseslərə nə qədər təsiri ola biləcək məsələsi Rusiyanın taktiki nüvə silahının işlədib-işlətməməsinə qərar vermə yönündə gedən proseslərdir. Sizcə, dediyiniz kimi, Rusiya nüvə silahından istifadə edəcəkmi, buna qərar verəcəkmi, yoxsa? Baxın, indi bunu belə deyək ki, Rusiyanın buna qərar verməsi normalda teoretik olaraq mümkündür. Amma praktiki olaraq bunun gerisini necə gətirə bilərləri düşünmək lazımdır. Praktiki sənin yəni gerisini nə baş verəcək? Şimali Atlantik Alyansı açıq müharibənin ilk günündən belə, birinci ayından sonraki mərhələdə açıq-açıqına dedi ki, Rusiya taktiki nüvə başlıqlı raketləri Ukraynada istifadə eləsə, Şimali Atlantik Alyansının orduları da bu legitim hüququ özündə saxlayır. Nədir yəni? Rusiya istifadə edəcəksə, eynisini də belə deyək, Şimali Atlantik Alyansı Rusiyaya qarşı istifadə edəcək. Açıq deyirlərmi? Deyirlər. İndi Rusiya əslində istifadə edəcəm deyib də sonra nə olacağını əslində özü proqnozlaşdıra bilmir, nə baş verə bilər. Yəni, öz atdığı taktiki raket başlıqlarının sahədə nə baş verər, orası onun üçün qaranlıqdır, sadəcə bir fikirdir. Da. Bir də bilirsiniz, indi mən yenə kəskin deməyim o ünvana. Bir də mən bu Rusiya prezidentinin xarizmasını indi bildiyimiz üçün, əslində bu biraz siyasətdə blef, şantaj, qarşı gücü, şantaj etmə elementi kimi mən qiymətləndirəm. Yəni, mənim bu gücüm var, istifadə edə bilərəm. Görüntü budur ki, bir şantaj və blef oyunu gedir sahədə və nəticə itibarilə Rusiya bu qərarı teoretik olaraq deyirəm verməsi mümkündür. Praktiki olaraq qərarı verib də arxasında durması mümkün deyil. Niyə görə? Siz təsəvvür edin ki, taktiki nüvə, ümumiyyətlə, nüvə raket başlıqlı raketlər təkcə Rusiyada deyil ki. Dünyanın 9 ölkəsində bu taktiki nüvə raketləri və xüsusən də bunların ən azından 6-sı Rusiyanın qarşısında olan ölkələrdir məsələsi kimi yanaşanda bunun qarşı cavab haqqına Rusiya hazır deyil. Son olaraq, Elxan müəllim, bu müharibənin qalibi Ukrayna olacaq, yoxsa Rusiya sizcə? Əslində, bu müharibədə qalib olan tərəf olmayacaq. Bilirsiniz, nədən? Bu itkilər ki var, əslində, mən belə deyirəm, bu insan itkiləri, ərazilərin itkiləri, hər bir halda iki tərəfin hökumətlər olaraq müharibəyə yanaşması, bu müharibədə qalib də yox, kiminsə kiməsə güzəşdə getməsi fonunda müharibəsinin bitməsi kimi qiymətləndirməli. İlahi ki, Rusiya dediyi kimi müharibə qutaracaq, elə qutarmayacaq. İlahi ki, də Ukrayna dediyi kimi müharibə bitəcək, müharibə elə bitməyəcək. Müharibə tərəflərin hansınınsa hansına bir mərhələdən sonra güzəşdə getməsi ilə bitəcək. Çox sağ olun, İlxan müəllim. Təşəkkür edirəm. Sağ olun.
Vəzifə əxlaqsı bir qadın kimi bir şeydir. Bir gün sənlə də sabah başqasıydın. Ona görə bizi vəzifələrə qoymurlar ki, biz hamıdan ağıllıyıq. Yox. Ona görə ki, biz o məqamda adam axtarında biz orada olmuşuq.